En birinci takvalı olmamızı sağlar. Ümumən Müslümanlar, eğer vəziyyətlerine baksan Müslüman aleminin, İslam alemini, görürsən vəziyyət çox da yaxşı deyil. Vəziyyətleri qəribədir. Her yanda alınmır Müslümanlar da, her yanda uduzurlar ve işleri görmür. Ve tabii ki bu neden, ne için belədir? Meğer İslam dini belədir. İslam dini meğer zayıf dindir ki belə vəziyyətə düşmüşük. Cevab yok. Yaxşı onda nedir səbəb? Belki azıq biz. Cevab yok, azı deyilik. Çoxuq. Yaxşı onda nedir səbəb? Çünkü bu kafirler elədir ki, ne eləsən də onlar üçün yenə səndən razı deyirlər. Yenə onlar öz tərəflərini ancaq müdafiə edirlər, kafirleri. Və məsələn, fikir versən, torpaqlarımız işğal edilənindən sonra hansı ki haqq bizim tərəfdədir. Lakin indiyəcə öz haqqımızı tələb edə bilmirik. Səbəb nədir? Səbəb odur ki, çünki biz müsəlmanıq. Ona görə. Allah Subhanahu taala buyurur: "Vələn tərdə ankəl yəhudu vələn nəsara hətta tətəbi amillətəhum." Allah Subhanahu taala Bəqərə suresinin 120. ayəsində buyurur. "Vələn tərdə" heç vaxt, lən heç vaxt. Heç vaxt səndən Yahudilər, Nəsranilər razı olmazlar. Bir dənə halda razı ola bilərlər. Hətta tətbi an millətəhum. Əgər sən bir dənə olan millətinə tabi olsun, yəni dinlərin qəbul etsin. O vaxt onlar bizdən razı olarlar. Lakin nə vaxta ki, qəbul etsin, işi razı olmayacaqlar. Ona görə məsələn, fikir versəz, elə bilirsiniz o, xüsusən müsəlman ölkələrində bu nəsraniyə, yəni xristiyanlıq hələ belə yayılır. Məqsəd var. Xristiyanlaşdırılma. Sonra torpaqlardan çıxarmaq. Və sonra özlərinə tabi eləmək. Gətirib onu çıxardır. Lakin çoxsu bilmir bunu. Bu proses yavaş-yavaşdır gedir. Deməli, çıxış yolu nədir, möhtərəm qardaşlar? Bu çətin vəziyyətdə, müsəlmanların çətin vəziyyətində çıxış yolu nədir? Çıxış yolu dinə qayıtmaqdır. İslam dininə. Başqa dinə yox. Çünki Allah Subhanahu taala bizə kömək eləməz. Hətta biz ona kömək etməyincə. Allah'a kömək, yəni onun əmrlərini yerinə yetirməyincə, həmçinin o rəsulun və onun və rəsulunun çəkindiyi şeylərdən çəkinməyincə, Allah'ın köməyinə layiq olmaq lazımdır. Görünür, biz hələ layiq deyilik ona. Ona görə möhtərəm qardaşlar, baxmayaraq, onlar bizə müsəlman deyirlər, kafirlər. Danışanı bize müsəlman deyirlər. Gəlin baxaq, biz o müsəlmanlardanıq, həqiqi müsəlmanlardanıq. İndi müsəlman ancaq addır, ad qalıb. Amma həqiqi müsəlman çox azdır. Baxmayaraq müsəlmanlar çoxdur, zahirən. Amma onların içində həqiqi müsəlmanlar azdır. Və Rasul sağlasan xəbər verir. O vaxt ki, soruşandı ki, bəs çətinliklər olacaq. Deyirlər ki, ya Rasulullah, biz məyər az olacaq. Rasul sağlasan dedi ki, yox, siz çox olacaqsınız. O dənizdəki köpüklər qədər. Dənizin adı köpüklər olur, o qədər. Lakin dalga sizə alacaq, atacaq, o da o tərəfə, bu qalayı vuracaq, o bir dalga gəlib, bu birisi qalaya.
faydası olmayacak çok olmağa. Lakin İslam'ın evveline fikirlerse Müslümanlar az idi. Lakin kafirler çok. Lakin Müslümanlar galip gelirdi. Neydi sebep? Çünkü onlar birinci dini götürmüşler özlerine. Taat var idi, iman. Allah korkusu. Takva. Resul sahasına tabi olmak. Çok tersi ki bu yoktu Müslüman cemiyetlerinde. Öyle şeyler görürsen Müslüman cemiyetinde kafirlerin ülkesine gelsen her şeyler görmezsen. Çok teessüf. Allah Teala kömek edir Müslümana. Allah subhanahu teala bu arada buyurur ki ve kâne hakkan aleyna nasrul mu'minin. Allah Teala diyor ki bana hak oldu, vacib oldu ki müminlere kömek etmeyi. Lakin müminlere mümin olmak lazımdır. Allah'ın kömeğini isteyirse mümin olmak lazımdır. Ki layık olasın Allah'ın kömeğine. Neyse ki Allah subhanahu teala kömeği eləyib. Eğer tarihe fikir versek, Allah kömeği eləyib Bedir'də, Huneyn'də, Mekke'nin fethi vs. Neyse kömeği elədi? Çünkü onlar Allah'a kömeği eləyirdiler. Ona göre mühterem kardeşler, eyb hardadır. Biz eybi harda aktarmalıyıq? Eybi aktarmalıyıq özümüzdə. Müslümanlar yeri özlerinde aksın da eybi. Eyb Müslümanların özlerindedir. İslamlıdır. Eğer kömek istiyorsan Allah'a kömek elə. Allah'a kömek elə, yani ona itaat elə. Ki Allah sana kömek eləsin. Allah'a itaat onun emirlerini yerine getir. Dinle yok. Emirlerini yerine getir. Peygamber sallallahu aleyhi ve sellem emirlerini yerine getir. Ve çekindiler şeylerden çekin. Eğer fikir versen Müslümanların halına sal. Sual. Onlar hamı Allah'a itaat edenlerdi. Yok. Allah subhanahu teala buyurur. İnna lenansuru rusulana vellezina amanu. Allah subhanahu teala ayet. Allah subhanahu teala buyurur Gafir suresi 51. ayetinde. Allah teala buyurur ki biz öz resullarımıza ve iman ehline kömek edirik. Demeli Allah'tan kömek eğer istiyorsan gelsin en birinci şart odur ki iman olmalıdır. İman ehli olasan. Bu en birinci Allah'tan kömeğin kazanmağın şartlarından biridir. İman ehli. İman yani necə? Bir an demek ben Allah'a inandım kurtardı. Ben günah etmem, kalbim temizdir. İman ehli. İman, mümin olmak. İbadet ehli olmak. Eğer Allah'tan kömek istersen ise birinci gereği bu sıfata nail olasan. Allah Teala Kur'an-ı Kerim'de beyanlayıp Hasan Allah kömek eləyir öz kullarına ve o kullar beyanlayıp kullar hansı sıfatlara nail olmalılar ki Allah Teala onları kömek eləsin. Beyanlayıp Kur'an-ı Kerim'de Hac suresi. Hac suresi 41 ve 40 ve 41. ayeler. Allah subhanahu teala buyurur. La yansuranna Allahu men yansuru. İnna Allaha la kaviyyun aziz. Allah Teala Hac suresinin 40. ayesinde buyurur. Allah Teala kim ona kömek eder? Allah Teala kömek eder ona. And içir. Deyir ki, ben kömek ederim. Kim bana kömek etse. Çünkü o aziz ve kuvvetli. Hakikaten o aziz ve kuvvetlidir. Azimetli ve kuvvetlidir. Yani onun kuvvetine şak etme. Lakin şart odur ki, sen ona kömek eliyorsan. Ona kömeğe öyle başa düşme ki, sana ihtiyacı var onun. Yok, ihtiyacı yok. Lakin öyle de diyor ki, öyle kömeğe hele böyle gelsin. Havayı şey değil. Ona layık olma lazımdır. Onun için çalışma lazımdır. Allah Teala da deyir ki bu cür mənim için çalış
Pul istemiyorum senden. Ben sana kömür edeceğim. Ve sonra 41. ayada o vaxt dedi ki, ben kömür edeceğim, and içir. Sonra deyir kimlere? Hansı sifatlarda olmalıdır ki insan? Allah Teala kömür edesin. Allah Teala buyur 41. ayada Hac suresini. اَلَّذ۪ينَ اِنْ مَكَّنَّاهُمْ فِي الْاَرْضِ اَقَامُ الصَّلَاةِ وَاَتَوُ الزَّكَاةِ وَاَمَرُوا بِالْمَعْرُوفِ وَنَهَوْا عَنِ الْمُنْكَرِ وَلِلَّهِ عَاقِبَةُ الْاُمُورِ Allah subhanahu wa ta'ala 41. ayasında Hac suresini buyurur. O vaxt deyir Allah Teala kömək eləyir, indi deyir kimlərə eləyir. Hansı sifətə nail olmalıyıq? Ən birinci, اِنْ مَكَّنَّاهُمْ فِي الْاَرْضِ Əgər biz onları yer üzündə yerləşdirsək bir yanda. Allah subhanahu ta'ala yer üzündə yerləşdirmək, yəni Allah'a ibadət etmək, tək ona ibadət etmək, ona şərik qoşmamaq, iman əhli olmaq, yer üzündə yer tutmaq budur. Ən birinci sifət budur. اِنْ مَكَّنَّاهُمْ فِي الْاَرْضِ Deməli, yeryüzüne yer tutmak ancak ibadetten sonra sayılır. Dedik ki Allah subhanahu bu ayeni şerh etmek için bu kelimeni Nur suresi 55. ayesinde bu şerh edilir. Ki yeryüzünde yer tutmak odur ki o vaxt sayılır ki eğer ibadet ehlisin. Eğer Allah'a, tek Allah'a ibadet etsin, ona şerh koşmursan. Demek ki sen Allah'a ilksin o yere. Onda layıksan kömeğe. En birinci sifat budur. İman ehli olmak. Allah'a şerik koşmak, tevhid ehli. Sonra Allah subhanahu teala buyurur ki اِمَّكَّنَّاهُمْ فِي الْاَرْضِ اَقَامُ الصَّلَاةِ İkinci sıfat. Müslümanların ikinci sıfatı hatta Allah Teala'dan kömür olmak için اَقَامُ الصَّلَاةِ Namaz kılalar. Eğer yeryüzünde yer tutsanız layıkınca, yani ibadet ehli olsanız, iman ehli, namaz kılsanız namaz kılmak da o demek değil ki gelinesi yok. Namaz kılmak şartlarıyla, sünnetlerle, müstehirlerle, cemaatle, məsciddə, rükunu hakkın vermeyle, secdanın hakkın vermeyle namaz kılmak asan değil. Ve namaza böyle böyle bakma. İkinci sifat, eğer namaz kılsalar. Üçüncü sifat, وَاَتُوا الزَّكَى Zekat verseler. Zekat. Tabi bu imkanlar sundu. Kimin imkanı var zekat vermeye. Allah Teala'dan kömek olmak için üçüncü sıfat zekat vermeydi. Hemsin Allah subhanahu teala buyurur ki sonra. Sonra ne? Hazı sıfat nail olması. Kutardı, zekat verdi, namaz kılı kutardı. Ney neye? Davet iliye. Allah Teala diyor. Ve amaru bil ma'ruf. Sonra insanları yaxşı yola çağırarlar. Bu da deməli dördüncü sifətdir. Yaxşı yola çağırmaq. Yaxşı yola çağırmaq yəni Allahın taatinə çağırmaq. Günahlardan çəkindirmək. Əxlaqa çağırmaq. Mədəniyyətə. Mənəviyyəti qüvvətləndirmək. Bu da yaxşı yola çağırmaq. Lakin 5-ci sifət de lazımdır. Və nəhu anil münkar. Və həmçinin asilikdən də, günahlardan da çəkindirmək cəmatı. Bu 5 dənə sifətdir. Asilik, yəni Allaha zidd olan şeylərdən insanları dəvət etmək, çəkindirmək. Qaydasına, dəvətin qaydasına. Bax, o vaxt Allah-u Teala kömək eləyir. Bu sifətlər gərək biz qazanaq birinci müsəlmanlar ümumən. Bu o demək deyil ki, 5 nəfər qazandı, qutardı iş. Yox, müsəlmanlar gərək qazanalar bu sifəti. Ona görə möhtərəm qardaşlar, o vaxt ki, bu sifətlər nail olacaq, o vaxt Allah Taala'dan kömək olacaq bizə. Çünki bizim saat müsəlmanlar zəifdirlər hökmdə, zəifdirlər. Müslüman ölkələr zəifdir. Müslümanlar qüvvətlənə bilər yəni dinlərlə. Və kafirlər və bunu başa düşür. İstəmirlər din gəlsin.
Çünkü başka şey kuvvetlendirebilmeyecek. Din gelse kuvvetlenecekler. O yere versen problemler yaradılar dinin gelişi için. Cübel söz söhbettir attılar. Müslümanlar arasında iki tireli yayırlar. Üç tireli, on tireli, yüz tireli. Bunlar hepsi ne içindir? Ki Müslümanlar daima ihtilafda olsunlar birbirlerine. Ayrı olsunlar. Birbirlerin ihtilafına hansı kimsə 14 yaşında bundan qabaq ne inibsə onun söhbətini eləsinlər. Bunlar hamısı üslublardır. Lakin çoxsu bunu bilmir. Və Allah subhanahu teala o vaxt necə dediyi möhtərəm qardaşlar kömək edəcək bizə. Allah teala'nın yenə deyirəm, köməyinə layiq olmaq lazım. Əgər müsəlmanlar bir ucuzurlarsa, demək layiq deyirlər hələ. Allah subhanahu teala vəd edib köməyə. Allah teala buyurur ki, Vaadallah la yuhlifullahu va'da velakinne ekseren nasi la ya'lemun. Rum suresi 6. ayet. Allah teala buyurur, Allah vədi haqdır. Yani vəd veribsə olacaq. Allah vəd edib kömək edəcək. Lakin möminlərə birinci möminliyin sifətini qazanmaq lazımdır. Və bunlarla bu 5 tane sifətlə ancaq qazana bilərsən möminliyin sifətini. Allah Subhanahu taala deyir, Allahın vədi haqdır. Lakin çoxsu bunu bilmirlər. Və köməyin də yolu budur. Allah Teala qoyub bu yolu. İbadət yolundan gəlməlisən köməyə. Qazanmaq lazımdır. Bu Allah Teala'nın yoludur. Allah Teala bu da bu arada buyurur ki: "Sünnətullah və lən təcidə li sünnətillahi təbdilə." Fət surəsi 23-cü ayə. Bu Allah Teala'nın yoludur, qoyduğu yol. Və bu yoldan başqa yol tapa bilməzsən. Dəyişik yol, başqa yol tapa bilməzsən. O ixvançılar azad. O yol deyil əslən. Yol budur. Allah subhanahu teala ne deyir? Və onun rəsulu. Ona görə bu sifətlərə birinci nail olmaq lazım möhtərəm qardaşlar. Özə fikir verin. 5 tane sifət o demək deyil ki, yəni namaz qıldıq. Yox, namaz qılmaq ne deməkdir? Namaz qılmaq o deməkdir ki, fahiş işlərdən çəkinmək, münkər işlərdən çəkinmək. Yəni bir daha namaz qıl, get günah et, deyinə mən namaz qılanlardan ha? Yox, namaz qılmaq o demək deyil, namaz qılmaq odur ki, Allah subhanahu teala buyurur ki, İnnə salatə tənhə anil fəhşəyi vəl münkar. Namaz sizi pis işlərdən, münkər fahiş işlərdən çəkindirər. Əgər bir adam çəkinməsə, deməli namazdan hələ faydalanmıyor bu. Namaz qılmır hələ o layiqincə. Namaz qılmaq odur. Çox məsələdən çəkinmək. Zəkat vermək öyle bir deyil ki, verdim qutardı, yox. Zəkat odur ki, daxili təmizlik, paxıllıqdan, həsəddən, əl sıxmaqdan, özünə və malına zərər verməkdən ailəsinə. O deməkdir zəkat vermək. Hələ o deməkdir, öyle başa düşmək ki, namaz zəkat oldu qutardı. Və həmçinin insanları yaxşı şeyə əmr etmək, pis şeydən çəkindirmək. Bu İslamın məqsədi möhtərəm qardaşı. İslam təmizliyə aparır insanları. Yaxşılığa əmr edir. İslam pisliyə əmr eləmir. Fikir ver, deyir, yaxşılığa çağır. Pislikdən çəkindir. Kimə zərər verir? Heç kəsə. Əksinə, buna ehtiyac var. Əgər çağırmasın yaxşılığa, pislikdən çəkindirməsin, köram gedir. Ona görə bu ayənin həmçinin mənası nədir? O vaxt ki Allah Teala dedi, mən sizə kömək eləyəm, əgər siz mənə kömək etsiniz. Və o vaxt sifətlərin, kömək layiq olan sifətləri dedi, iman əhli olmaq, namaz qılmaq, zəkat vermək, dəvət eləmək, yaxşılığa çağırıb pişiklərdən çəkindirmək. Bu o deməkdir ki, əgər siz lap, bunlar olmasa sizə kömək olmayacaq. Elə söz də, neyə istəyirsiniz? Bunlar olmasa sizə kömək olmayacaq. Mənası ayan budur. Məndən kömək olmayacaq. Və çox da təəccüblüdür. Bunlar olması kömək istəyirsən Allah Teala'dan. Allah Teala neş kömək eləmir? Çünki ona kömək eləmək lazımdır birinci. O adam ki eləmir, heç nə itaat eləmir və Allah Teala'dan kömək istəyir. Çox qəribədir onun vəziyyəti. O oxşayır elə bilir ki, bir adam tutmuşsa, demirsən ki, işlə mənim üçün.
Filan şeyler ışıkları görmezsen mükafatı vereceğim. Bu adam işlemiyor ve mükafat talep edilir. O adamın vəziyyəti ona benziyor. O adam ki itaat eləmir ve deyir kömək elə yarar. Bu həmçinin onlara aiddir ki ibadet eləmirlər. Gedirlər dua eləyirlər Allah'a kömək elə, nə bilim qurban kəsirlər, nə bilim nəzir verirlər və s. Nələr eləyirlər. Bilsinlər ki ibadet yoxdursa bunlar fayda verməyəcək. Eğer istəyirsən faydalı olsun bunlar. Bak bunları verməsin. İbadet eləsən faydalı olacaq inşallah özünə. Ona görə möhtərəm qardaşlar, çıxış yolu, müsəlmanların çıxış yolu öz dinlərinə qayıtmaqdır. Düzgün. Bu çox təəssüf ki müsəlmanlar dinlərinə qayıtmırlar. Dinə qayıtmaq, la ilahe illallah Muhammed Resulullah öyrənmək, namazları öyrənmək. İndi namazdan danışır da gülür bəziləri avamlar. Deyir, buna var, namazdan danışır. Və elə bilir ki, namaz artıq qılanlardan sayılır. Əqamus saladır. Avam. Göstərir, avamdır. Namazı öyrənmək lazım. Zəkat, dinin başqa əhkamlarını. Bu demək deyir ki, Allah təala bu layiq elədi, qeyd elədi, o birisilər aid olur, yox. Dinimizi öyrənmək. Birinci müsəlmanlar gəlir öz dinlərini öyrənsinlər. Necə lazımdır? Dini öyrənmək nə deməkdir? Dini öyrənmək odur ki, elmin gəlişidir. Elmin gəlişi nədir? Elmin gəlişi odur ki, ixtilaflar həll olmağıdır. Batilin getməyidir. Xurafatın getməyidir, möhumatçılıq və s. Savadsızlığın getməyidir. O deməkdir elmin gəlişi. Ona görə birinci müsəlmanlara elmi gətirməlisən. Və yoxsa o sifətdən hələn biz uzaqıq, möhtəmin qarşıq, müminin sifətindən. Ona görə Salman-ı Farisi radiyallahu anhu sahabilərdən biriydi, Fars idi. Gəlib oturur məsciddə bir gün, cəmaat eşidir ki, Salman Farisidir, gəlib otururlar, ətrafına başlayırlar, soru sual deməyə. Salman Farisi də danışır. Neyse, birdən Salman Farisi görür ki, təxminən bir 1000 nəfər yığılışıb insan. Qalxır, deyir, cəmaat, oturun, oturun. Oturub Yusuf surəsini açır, başlayır Yusuf surəsini Quran oxumağa, bunlara. Görür ki, heç kəs qalmadı, bir 100 nəfər qaldı ətrafında. Çox təəccüblənir, deyir, gözəl söz deyirlər, amma Allahın kəlamından qaçırlar. Hələn o dövrdə, gör necə. Ona görə, İndi çox təəssüf, müsəlmanlar var, amma Qurandan ləzzət almırlar, Qurandan keyf, faydalanmırlar. Bəzi deyir, hansı kəsdə qulaq asır mahnılara, ora bura bizimdir, yuxuda. Qurana qulaq as, yuxulara, xəyallatlara qulaq asma. Qurandan ləzzət almaq lazımdır. Salman Fərisi radiyallahu anhu, Yusuf surəsini oxuyur, deyir, gördüm ki, bir ətrafında 100 nəfər qalıb. Və Rasul Salasən deyir ki, Hud surəsi və onun qardaşları, Hud surəsinin yanındakı surələr məni qozatdı, saçımı ağartdılar. Hələ bir dənə Quran, hələ başqa şeydən danışmırıq. Bax müsəlmanların vəziyyətinə, necə uzaq hələn belə şeylərdən. Ona görə bu sifətləri getirmək lazımdır. Məhtərin qardaşlar, yol budur. Allah subhanətə alə qoyub və onun Rasulü və başqa yol hamısı nağıllardır. Allah subhanətə alə inşallah bizi bu yolda gedənlərdən etsin. Allah subhanahu teala milletimizə idarət etsin. Allah subhanahu teala o yerlərdəki müsəlmanlar əziyyət çəkir. Allah teala onları kömək eləsin. Allah subhanahu teala cüməyə gələn qardaşlarımızı qorusun xətadan, baladan. Və kimin xəstəsi və Allah subhanahu teala şifa versin. Aqulu hazə və astəğfirullah li və ləkum və lisəirəl müsəlmin min kulli zəm. Əstəğfiru, innəhu huvəl-ğafurur-rəxim.